Salam, belə bir suala baxaq. Oksidləşdikdə ketona çevrilən və tərkibində bir ədəd dördlü karbon atomu olan doymuş bir atomlu spirtin 10,2 qramlı natriumla tam reaksiyasından 1,12 litr hidrogen alınır. Spirti müəyyən edin. Demək, oksidləşdikdə ketona çevrilir və doymuş bir atomlu spirtdir. Doymuş bir atomlu spirtlərin ümumi formulunu biz CnH2n plus 1 OH şəklində qeyd edirik. Və bu spirtin natriumla reaksiyası. Doymuş bir atomlu spirtlər natriumla reaksiya daxil olduqda 1 molu 0,5 mol hidrogen ayırır. Əgər, yəni bizə şərtdə verilib ki, bir atomlu spirtin kütləsi 10,2 qramdır. 10,2 qram spirt natriumla reaksiya daxil olduqda 1,12 litr hidrogen alınırsa, onda bizim spirtimizin MR-i nə qədərdir? 14 üstəgəl 18. Bu qədər spirt reaksiya daxil olduqda 0,5 litr, 0,5 litr, 0,5 mol neçə litr deməkdir? 0,5-i vururuq 22,4-ə. Bu da edir 11,2 litr. 11,2 litri də bura yazırıq. Və buradan tənasüblə hesablayıb n-i tapırıq 6. İndi formulu müəyyən etməliyik. Bizə deyir ki, oksidləşdikdə ketona çevrilsin. O spirt ketona çevrilir ki, onun tərkibindəki OH, yəni OH-ın birləşdiyi karbon iki karbonla əlaqəli olsun. Yəni ikili spirt olmuş olsun. Və bizə həm də deyir ki, bir dənə dördlü karbon atomu var. Biz o dördlü karbonu ilk olaraq qeyd eləyək. Burada dördlü karbonu var. Yəni dördlü karbon o deməkdir ki, karbon 4 dənə karbonla əlaqələnsin. Bu karbonumuz buradan 1, 2, 3, 4 dənə karbonla əlaqələndi. Həmçinin bizə lazımdır ikili spirt olsun. 6 karbon var. 5-ini yazdıq. Birini də bura yazdıq. Tamamladıq. Və ikili spirt olmalıdır. İkili spirt nədir? OH-ın birləşdiyi karbon iki karbonla əlaqələnsin. Buradakı OH-ımızın birləşdiyi karbon budur. Bu karbon 1, 2 dənə karbonla əlaqələnir. Demək ki, ikili spirtdir. Bizə lazım olan formulu tapdıq. İndi hidrogenlərin də sayını tamamlayaq. 3, bir dənə bura, 3 dənə bura, 3-ü bura, 3-ü də bura. İndi adlandırmalıyıq. Adlandırmadan nömrələnməyə başlayırıq. Bu tərəfdən 1, 2, 3, 4 olur. 3, yəni 3-cü karbona nə birləşib? 2 dənə metil radikalı birləşib. 3, 3 dimetil. Əsas zəncirimizdə neçə karbon var? 4. Yəni butanol. OH da birləşib ikinci karbona. Butanol 2. 3, 3 dimetil, butanol 2. D variantı.